Salam hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün isə İsmailiyyə rayonunda ev təklif edəcəm. Buynuz kəndi çox səfalı bir yerdədir. Ətrafı dağlarla əhatələnibdir. Meşəlikdir, meşəliyin içindədir. Demək olar ki, Şahdağ Milli Parkının içində ərazisində yerləşir. Yəni Şahdağ Milli Parkının İsmailiyyə hissəsində yol buradan gedir. Belə məşələrlə baxdırır. Çox səfalı, sərin bir yerdədir. Qışı bir ayrı gözəl olur. Yayı bir ayrı səfalı, gözəl bir yerdir. İndi gedib evə yaxınlaşıb, ev haqqında məlumatlar verəcəm sizə. Kəndin bir tərəfi meşəlik, yuxarısı dağlar. Bir tərəfindən də Göyçay çayı keçir. Göyçay çayının suyu çox təmiz olur. Gördüyünüz bu dağlar, mənzərələr. Bu üç kəndindədir. Hörmətli izləyicilər. Buynuz kəndindəki evin yanına çatdıq. İndi ətraflı məlumat verəcəm sizə. Çox gözəl mənzərələr açılır burdan. O, belə dağlarla əhatələnib deyək kənd. Onda 4 sotda qupcalı bir həyətdə 2 evdir. Bak, gördüyünüz yeni tikili bir otaq. Burada 2 otaqdır bu evdə. Gördüyünüz bu ev bir otaq bir eyvandır. Yay mətbəxidir eyvanda. Dörd kürsü hündürlüyündə, dörd daş kürsüsü var, seyf qapı. Yeni tikili evdir. Bu ev bir otaqdan ibarətdir. Bir həyətdə